Bugünkü tədbir isə, yəni dediyim kimi, dövlət orqanlarının nümayəndələri ilə birgə bu sahədə bir əlaqələndirici bir qurumun, icra qurumunun yaradılması ilə bağlı bir toplantıdır və elektron hökumətin qurulması ilə bağlı icra qrupu yaradıldı və artıq necə ki 5 il bundan əvvəl asan xidmət yarandı və insanlarımız, vətəndaşlarımız bunu öz gündəlik həyatında hiss elədilər. Çox qısa bir müddətdə də elektron hökumət sisteminin fəaliyyətini hər bir vətəndaşımız gündəlik fəaliyyətində, həyatında hiss edəcəkdir. Təbii ki, müsbətə doğru.